Danışır Bakı. Yerli vaxta saat 6:15 dəqiqədir. Səhər konsertimizə başlayırıq. Kim pələsin, tamam kim ağına keçsin. Niyə konduktorun sözüyle oturup durursunuz? Etiraz eləmirsiniz. Bura həmişə belədir da, nə eləyir, öyrəşmişik. Siz sürürsünüz bu vagonu, bəs niyə ləngiyirsiniz? O deyə araba, məndən əvvəlki bu saat tərpəndir. Axı bu tramvay kervanı cəmatın vaxtını alır. Öyrəşmişik. Çətin deyil. Əvvəllər çətin idi. İşin təmini bilmirdi. İndi öyrəşmişik. Qrajdanka, razvi vı ne zamətili, что он не довесил? Что? Не довесил? Привыкли. Ay, yoldaş. Bəli. Buyur, pulunun artını götür. Yox. Pulumun artını deyirəm də. Yox. Hay, hay. Qarəbə adamsan, ha. Ala pulumu da. Yox. Şimdi mənim artı eləm, ala pulumu. Canım, pulumu niyə götürmüsən? Öyrəşməmişik də. Öyrəşməmişik.